İkinci haşiye. Maddi, mənəvi və sosial sahələrdə inkişaf texniki prosesin bir formadan digərinə keçidi nəticəsində baş verir. İlk mərhələdə körtəbi yaranmış texnologiya şüurlu, məqsəd yönlü yaranmış homotexnologiyaya çevrilib. Eyni zamanda həm fiziki, həm də mental aləmə malik qədim insan yatmaq, dincəlmək, yemək, içmək, sərinləmək, qızınmaq, ehtiraslanmaq və digər fiziki tələbatlarını ödəməklə fiziki həyatda demək olar ki, əsla fərqlənmədiyi halda mental həyatda düşüncəsini formalaşdıran hər bir şeylə, irsən keçən xüsusiyyətlərlə, tərbiyə ilə, davranışla, xarakterlə, təhsil və mütaliə ilə, ictimai mühitin təsiri ilə, orqanizmin mövcud vəziyyəti ilə tamamilə fərqlənib. Get-gedə insanın fiziki dünyasının məişət yönlü və mental dünyasının empirik tələbatlarının səviyyəsindən bu iki dünyanı tamamlayan hisslər və duyğulardan ibarət astral dünyası formalaşıb. İllər keçdikcə bu tamamlanma daha da mükəmməlləşib. Üçüncü hissə. Acından qırıldığı elan. Sən öl, əməllicə qarnım quruldayır. Gərək də bayaq bağlarda saxlayıb çörəyimizi yerdik. Yenə güpuldadı sənə mesajları. Sevgili İngil yeyib qurtardılar ki, yəni yəqin bizimkilər də süfrəyə oturublar. Yoldaşıma demişəm süfrəni qəşəng bəzəsin. Özüm yoxamsa da demişəm arağımı da qoysun ortaya. Fason üçün. Sabah növbəni təhvil verəndən sonra gedib o ki var yeyib səzəm. Kərəm dolmasını çox elə bəyənməsəm də, ölürəm də yarpaq dolması üçün. Sarımsaq qatıqla, şorabayla bir böyük boşqab yeyirəm hər bir şirləndə. Deyirəm, qonaqlarımız yaman çox oldu, ha, bu dəfə. Sarafat deyilir, bayaq o qızı apardıq, indi də üçünü birdən aparırıq. Amma canı yanmış qəşən qız idi, ha. Bayaqçını deyirəm, elə bu qadın da gözü gəlimlidir. Məncə o bədbəxt başı ilə arxaya işarə elədi. Özünü niyə öldürmək istəsin ki? Sənin nəyəm, hə? Deyirəm, o vətəndaş səncə niyə özünü öldürmək istəsin? Nə bilim, Allah bilir. Adam da özünü öldürə, valla mənə çatmır bu. Həyatını yaşa da, pulun yoxsa babat bir iş tap özünə, güzaran qur. Xəstəsənsə yaxşı bir həkimə göstər özünü. Arvadın pisdirsə pis çıxmasın, boşa. Düşməni varsa özünü öldürmək əvəzinə elə onu vur öldür də. İnan mənə çatmır bu söhbət. Balçılara da deyib, güya suda çətir var imiş. Onu çıxarmaq istəyirmiş. Deyənə nəyinə lazımdır sənin çətir. Sən öz canın, heç elə şey olar. Nə bilim, valla, bəlkə də elə balıqçı demişkən, başdan xarabın birisidir. İndi nədən yazışırsınız, sən öz canım? Bütün söhbətlər bitib, neçənci kuru qıvırırsınız? Hey! Quliyev! Hə, siz Allah bağışlayın, eşitmədim. Daha bağışlamağa bir şey qalmadı, Yaxşısı, bura bax, sən savadlı oğlansan, bir sualıma cavab ver. Nə sual? Səncə Amerika İranı vuracaq? Nə deyim, valla? Unutma kişi, burada Rus da var, Amerika Rusla hesablaşmamış. Dabro almamış, İranı heç sad eləyə bilməz. Ola bilər. Bəs İranı vursalar Cənubi Azərbaycan axır necə olacaq? 40 milyon qey orada. Allah şükür bu yola baş vurduq. İndi qalxarıq şəhərə. Bunlar da bəlkə qız kimi şöbəyə təhvil verib çörə ki, təzədən çıxarıq, nə deyirsən? Belə həm rahatdır, həm də Ərzadənin telefonuna zəng gəldi. Yenə evdəndir, söylədi. Rədd etmək düyməsini basıb, nömrəni öz yığdı. Hə, eşidirəm, neynirsiniz, dalaşmırsınız ki? Çox gözəl, yeyin, nuşcam. Nə olub? Hə, olar, toqquşdurun. Bax, çox zəng gəlirsə, belə olmaz. Yaxşı, sağ olun. Telefonu qapadıb gülümsədi. Balacamdır, deyir ata olar, stəkanlarımızı toqquşduruq. Onlara fanta almışam axı. Ölürlər fanta kola üçün. Onlara təhvil verəndə yadıma sal, bunu... Başı ilə ayağını yanındakı salafon bükülü işarə elədi. Şöbənin soyducusuna qoyum. Xarab olar, heyifdir. Deyirəm, axşam bazarı ilə ucuz qiymətə aldım. Sabah da apararam, evdə qızardarlar. Mən qızartma balığı çox xoşlayıram, ləzzət eləyir. Özü də qızartma balığı gərək boyat olanda yiyəsən. İsti-isti dadı elə də olmur. Sən balı xoşlayırsan, ha? Ey, vətəndaş, səninlə deyil, ha? Hə, nə dediniz? Deyirəm, balıq yeyənsən. Yox, elə də xoşlamıram. Ağzın dadını bilirsən ki. Nə var, elə balıqda var. Fiat burulub asfalt yola çıxdı. Şəhərin enli dəniz kənarı küçəsini kəsən ensiz küçə ilə irəlilədi.
Quliyev birdən nəzərini telefondan çəkib dedi. Qardaş, yolumuzun üstündə nə olar? 2 dəqiqəlik dönün bizim həyətə. Papac ilə ayaqüstü təbrik edim. Telefonla niyə eləmirsən? Onsuz evimizin yanından keçirdikdə xidməti ərazimizdir. Telefonla yaxşı deyil axı. 2 dəqiqəyə girib çıxacağım. İstəyirsiniz sonra sizə də dönərik. Hara, pasolkaya? Ya, xəşi lazım deyil. Pasolka bəyən buradır. Özü də ora bizim xidmətə razı deyil. Hardan dönüm? Ay, sağ ol, o market var, qabaqda. Bax, oradan sağa dönün. Buradan, aha, düz sürün, indi sola. Ay, sağ olun. İkinci blokun qabağında saxlayın. İstəyirsiniz, siz də çıxın. Onsuz da acıq. Nə deyirsiniz, bəlkə çıxıb ayaqüstü çörək yiyək? Yox, olmaz, xidmətdəyik. Kim biləcək? Yerin də qulağı var, get tez gəl. Quliyev avtomobildən düşüb bloka girdi. Əlizadə onu baxışları ilə müşahidə edəndən sonra çevrilib arxadakı şəxslərə baxdı. Arxa salonun işığını yanına qoymuşlar ki, saxladıkları şəxslərə göz qoya bilsinlər. Kişi qadına nəsə deyirdi, nəsə təsəlli verirdi. Ədyala bürünmüş intihara cəhd edən isə sakitcə gözünü yerə dikmişdi. Hələ bir cür bədbəxt deyib Əlizadə aşağı əyildi. Salafonu qaldırıb, sürət ötürücünü qutusunun üstünə qoydu. Açıb içinə boylandı. Dərhal kabinəni balıq qoxusu bürüdü. Arxa salonun işığını salonları bir-birindən ayıran şüşə boğduğundan balıqları yaxşı görə bilmirdi. Odur ki, qabaq salonun da işığını yandırıb salafondakı balıqlara tamaşa elədi. Nə deyə bunlar belə? Görən kütümdür, yoxsa nə deyərdi adını qurumuş kişi? Lobyaya bənzəyir, lobbaydı, neydi? Barmağının birini salafona salıb balıqları ora-bura çevirdi. Xəsis oğlu, xəsis. Seçib ən balacalarını verib. Özü də. Dayın görüm neçə dənədir? 3, 4, 5, 6. Sabah verirəm qəşəng. Unlayıb semiçka yağında qızardar. Görən semiçka yağı var evdə. Salafanı yerə qoyub barmağını avtomobilin dolabındakı əski ilə sildi. Sonra telefonunu götürdü ki, zəng edib yoldaşından evdə günə baxan yağın olub olmadığını öyrənsin. Ancaq nə fikirləşdiysə zəng eləmədi. Telefonu yenidən yerinə qoydu. Yan qapı açıldı, qucağı rəngbərən qutularla dolu olan Quliyev qutular tökülməsin deyə ehtiyatla keçib yerində əyləşdi. Hə, bu da mən. Papagöz sizi təbrik elədi. Çox sağ olsunlar. Bu nədir belə bir qucaq yığıb gətirmişsən? Bax, bu yekə qutudakı pultlu vertolyotdur. Bu uzun qutudakı avtomat. Bu plasmas qabdakı konstruktor. Bu balaca isə maşındır. Neynəyirsən ki bunları? Sabah aparıb qaqaşları təbrik eləyərsiniz. Qoy sevinsinlər. Deyərsiniz, Şaxta baba göndərib. Ay, sən lap xəcalət verdin ha mənə. Hardandı ki bunlar sizdə? Papa gir bacım oğlu üçün alıb yığıblar. Bacım gir axı İstanbulda yaşayırlar. İldə 200 dəfə gəlirlər. Uşağın oyuncaqları lazım deyil, apar qoy yerinə. Onlar yeni ilə gələsi olmadılar. Bir də Novruzda gələcəklər. O vaxtda da ki təzələrini alarıq da. Yaxşı çıxmır axı. Lap yaxşı çıxır. Əlizadə bir-bir qutuları açıb oyuncaqlara tamaşa eləməyə başladı. Nə qəşəng oyuncaqlardır. Sağ ol səni. Heç bizim vaxtımızda belə şeylər yox idi. Bu vertolyot yan uçur. Hə, bu deyə pultu da var. İçində bateriyası da var. Hazır vəziyyətdədir. Necə uçur? Əməlli başlı göy qalxır. Əlbəttə, uçmaq necə olur ki? Əlizadə qəfildən əyilib yerdəki salafanı qaldırdı. Sən can, apar bu balıqları mənim adımdan ver evdə anan qızartsın, yesinlər. Mənim də sizə pis çıxmasın, bir xeyrim dəyəsin. Quliyev gülümsədi. Allah lazım deyil. Kimdir bizdə balıq yeyən? Əlizadə bir xeyli dil ağız eləyib avtomobili işə saldı. Deməli, dayısan, neçə uşağı var bacının? Hələ birdir. Allah saxlasın. Allah sizinkiləri də saxlasın. Allah sənə də qismət eləsin, uşaq gözəl şeydir. Ancaq bir şey var, qabaqlar ailələrdə ən azı 3 uşaq olardı. Elə biz 4 uşaqıq, amma indi ən çoxu 2 olur. Görən niyə belədir? Nə bilim, vallah, yəqin avropalaşma gedir də. Güya bu yaxşıdır. Atan nə üzrə professordur? Yarım keçiricilər fizikası. O nə mənədir? Necə deyim sizə, bu çox geniş bir sahədir. Papada infraqırmızı şualar və plazma hadisələridir. Nədirsə qəliz şeydir. Hə, elədir. Bir qədər irəliləyib iki binanın arasından küçəyə çıxmaq istəyirdilər ki, birdən Əlizadənin gözünə əlində vərəqlər olan bir kişi sataşdı. İşıq dirəyinin altındakı görməçəyə girmişdi. Qucağı vərəqlə doluydu. Suyun içində vərəq yığırdı. Ona bir bax, Əlizadə əyləcə çıxıb avtomobili saxladı. Quliyev diksindi. Nə oldu? Əlizadə ona qucağı vərəqlə kişini göstərdi. Ona bax, nə eləyir ki orada? Görmürsən, əlində vərəqlərə bax. Müxalifətçidir yəqin. Mitingə adam yığmaq istəyir. Bəlkə də vəhabizaddır.
Sən düş ətrafa bax, birdən tək olmaz. Mən yaxınlaşıram. Əlizadə əlini silahına çəkib avtomobildən düşdü. İti addımlarla həmin şəxsə yaxınlaşdı. Vətəndaş, nə ilə məşğulsuz? Bu nə vərəqlərdir? Əyilib yerdən kağız yığan 35-40 yaşlarında olan kişi polis işçisini görüb donub qaldı. Heç, dəftər, vərəq. Əlizadə suya girmədən qurudan kişiyə ən yaxın məsafəyə dək yaxınlaşıb səsini qaldırdı. Sənədlərinizi təqdim edin. Kişi lap çaşdı. Nə sənəd? Mən burada qalıram. Uşaq dəftərimi bu vərəqlər Quliyevdə onlara yaxınlaşıb ətrafda şübhəli heç kəs gözə dəymir, söylədi. Əlizadə, vətəndaş, siz şəxsiyyətinizin müəyyənləşdirilməsi üçün bizimlə polis idarəsinə gedəcəksiniz, deyərək cəhd də əlavə etdi. Gəlin keçin maşına. Kişi yaxınlaşa bir xeyri onları dilə tutmağa çalışdı. Əlindəki vərəqlərdən üstündəkinə göz qoyan Əlizadə söylədi. Baxın, xatirə dəftərimdir. Oğlum icazəsiz götürüb həyətə aparıb. Uşaqlar da qoparıb qayıq düzəldirlər. Hayf eləyiblər hamısını. Əlizadə suda islanmış vərəqdəki zülüm və istibdad, mənəvi azadlığa çatmaq üçün bəsdir yetər bu təhdidlər kimi sözləri höcələyə-höcələyə oxuyub ifadəli baxışlarla kişini süzdü. Budur ə, xatirə. Cəld onun qoluna yapışdı. Vərəqlərin hamısını maddi sübut kimi götürdü. Quliyevə dedi ki, avtomobilin arxa qapısını açsın. Sarı dəftərin macərası. Ağlına gəldi ki, ömürlərinin birinci yarısında ikinci hazırlaşırlar. İkincidə isə o biri dünya üçün. Və bircə qayğısız, sərbəst gün tapmırlar ki, rahatca ayaqlarını uzadıb oturalar. Dekabr sazağını azacıq təsirsizləşdirmək ümidi ilə partosunun yaxalığını qaldırdı. Gülnar onları hey tələsdirirdi. Biraz ayaqdan iti olun da, evə tez çatmalıyam. Biş düş eləməliyəm axı. İmran isə zarafatından qalmırdı. Ay Əyyub, sən Allah, bu partonu neçə yedir geyinirsən? Antikvar deyə, mən ölüm. Aparsa tarix müzeyinə. Həm özünə təzə parto alarsan, həm də doğuşanlarına yem. Bu tini də keçdilər. Gülnar köks ötürdü. Bu yerdə beləcə getdi. Ticarət mərkəzinə kimi üçlükdə gələrdilər. İmran həyətlərinə dönərdi. Bunlar isə yollarına davam eləyərdilər. Əslində İmranın avtomobili var idi. Gərək ki, Mercedes idi. Amma qara ciyərində piylənmə getdiyinə görə evdən işə, işdən evə piyada gəlib gedərdi. Həmişə harada olsa da, nə eləsə də, Əyyub Gülnarla ikilikdə qaldıqları bu 5-10 dəqiqənin həsrətini çəkərdi. Bu müddət hədsiz dərəcədə əsrarəngiz bir musiqi əsəri kimi həmişə tez bitərdi. Və yol boyu Əyyub özünü qara, parıltılı bir piano qarşısında oturub həmin musiqini ifa edən pianoçuya bənzədərdi. İmrandan ayrılan kimi Gülnar onun qoluna toxundu. Niyə yenə mısmırığını sallamısan? İmrandır da, zarafatsız dura bilmir. Niyə də sallamısan? Hərdən İmranın yol boyu elədiyi zarafatlar lap əndazəsini aşır. Bircə onun qara ciyəri tez sağalsaydı. Az keçmiş Gülnar əlavə elədi. Özünüz tələbə vaxtı yadındadır, necə zarafatlar edərdiniz? Hər Novruz bayramında hoqqalarınızı xatırlayıb səmmətlə gözümüz yaşarınca qədər güdürük. Daha Novruza da bir şey qalmadı. Bomboz küçənin bomboz havanın rəngsizliyi sanki adamları dağıtmışdı. Ora-bura tələsən böyüklü kiçikli hamı bomboz görünürdü. Yenə Səməd təsəvvürünə gətirdi süfrədə şəkər buralar, rəngbərəng yumurtalar, şamlar, səməni, ətrafında Gülnarla Səməd. Yox, Gülnarla oturub. Böyük başlarında uşaqları, onların uşaqları, şamın işığı mavi rəngli divarlarda. Gülnar özü demişdi ki, divarları mavidir. Gölgələri gah böyüdü, gah da kiçildir. Gülnar uşaqlara danışır ki, atanız gil, yəni Eyyub gil, Novruz bayramında qrupdakı qızların qapılarına papaq qoyurdular. Sonra isə yığdıqları bayram paylarının siyasını tutub, hər şeyi qiymətləndirərdilər. Ay nə bilim, şəkərbürə 15 xal, qoğal 12 xal, yumurta 10 xal, alma 7 xal, konfet 5 xal. Bununla da ən əli açıq ailəni müəyyənləşdirərdilər. Onlar da Gülnara qulaq asıb gülüşərlər. Əyyub, sən canın, mən onda nəyə görə ikinci yeri tutmalıydım ki? Düz əsas oydu ki, sarıbaşı ötmüşdüm, ancaq valideni də ötməliydim. Nəysə, tərəfkeşlik elədiniz. Yazıq mama, gərək ki, qulaqlı papaq eldarın idi, içini də doldurmuşdu. O vaxt heç hələm-ələm adamın evində Moskovski konfet olmazdı. Ancaq mamam mişka kasalapi şokoladı qoymuşdu. Gülnar bunu deyəndə səsində bir məyusluq duyuldu. Gör bir üstündən nə qədər vaxt keçir. Amma qadın rəqabəti hələ də sözünü deyir. G
Günlərlə Validə o vaxt həm ən yaxın rəfiqə idilər, həm də ən barışmaz rəqib. Günlər indi Səmədlə xoşbəxtdir. Görəsən, Validənin bəxti necə oldu? Ailə qurdu mu? Övladları var mı? Görən harda işlər, yoxsa evdər qadındır? Validə barədəki fikirlərini Günlərin səsi qırdı. Dünən oxuduğun Rəsul haqqında məqaləni, ailəvi şəkillərini də vermişdilər. Bugün də Səməndəri televizorda göstərəcəklər. Hər ikisi çox xoşbəxtdir. Diksindi. Sanki piyanonun qapağı barmaqlarının üstünə düşdü. Məqaləni görmüşdü, ancaq oxumamışdı. Verilişdən də xəbərdar idi. Baxmayacaqdı. Uşaqların çoxu sevdiklərini aldı. Bu dəfə isə sanki piyanonun qapanmış qapağının üzərindən sıxıb barmaqlarını əzik-əzik elədilər. Qarşıda Günnagirin 9 mərtəbəsi bütün əzəməti ilə görünürdü. Buradakı 81 mənzildən bu rəqəmdə nə vaxtsa Günnar söyləmişdi. Təbii ki, cəmi biri Günnagirinki idi. Amma bina bütövlüklə cazibədar, zərif və sevimli görünürdü ona. Niyə ağzına su almışsan, belə? Nə desin axı? Çox vaxt belə olurdu. Günlər danışırdı, o da nələrsə demək istəyir, demək istədiklərini götür-qoy edirdi. Bəzi sözlər yenisi ilə əvəzləməyi qərarlaşdırır, yeni söz axtarışına çıxırdı. Tapanda isə gec olurdu. Günlər artıq başqa mövzuya keçirdi. Sağ ol, mən getdim. O, yaz qalmışdı yadımdan çıxsan. Bayramını bir daha təbrik edirəm. Ona bükülü bir şey verib itti addımlarla bloklarına sarı getdi. İşdən sonra hamı evinə beləcə tələsir, onunsa evə tələsdiyi yadına gəlmir. Yol boyu düzülmüş dükanlara baş çəkərdi, köşklərə baxardı, afişaları oxuyardı. Sonra da bu nəhayətsiz prospekti gözdən keçirdikcə düşünərdi ki, ömür yolunda heç kim mənzil başına çatmaq istəmir. Ancaq nə eləmək olar? İllər qovuraq onları. Partosunun yaxalığını qaldırdı, yenə də düşdü. Günlər heç ənənəni pozmur. Hər yeni il onu təbrik edir. 8 martda bunun təbrikinin əvəzinə çıxır. Görəsən, indi nə alır? Ətir, qələm, qalstu, bəlkə başqa bir şey. Bükürünü əli ilə oxşadı. Qarşıdan iki qadın keçirdi. Hər ikisi şala bürünmüşdü. Qalın paltarı yox idi. Yəqin gəlmələrdən idilər. Kök sötürüb gündə bir dünya pul qazanan Səməd. Günlər demişdi ki, Səmədin qazancını baltada kəsməz. Bu qadınları görsə ürəyindən keçəni onlara ucuz bir partiya plaş ya kürk axır ki, nəsə alsın. Xeyl arxalarınca baxıb yoluna davam etdi. Yenə partosunun yaxalını qaldırdı, dişləri bir-birinə dəyirdi. Yox, belə olmaz, toxtamaq lazımdır. Uğursuzluqlar və bədliklər sənin əllərini qaldırıb təslim olmağını gözləyir. Özünə təlqin etməyə başladı ki, hər şey qaydasındadır, əladır. Dovşanlara yem almalı idi. Yaxşı ki, zoomağazı yolun üstündə idi. Gün aşırı bura girsin deyə cəmi 2 günlük yem alırdı. Qəfəslərdə cikkildəşən yaşıllı görlü sarılı tutquşlara, ağappaq dağ sıçanlarına, akvariumlardakı qırmızı, qara və qızılı balıqlara doyunca baxırdı. Bax o, nə tez satdı öz binalarına. Əni yuxa idi deyə soyuq kərayını yaman kəsmişdi. Heç özündə, sözündə deyildi. Deyinə-deyinə pləkənlə qalxıb, dad bu 5-ci mərtəbənin əlindən qapılarını döydü. Bu barədə çox fikirləşmişdi. Dünyada ona məxsus ikicə şey varsa, biri bu qapı idi. Heç olmasa bugünsə susmayaydı Zeynəb. Hər halda bayram daxı. Burnunun salanmağından bir bax, hələ elə bir dünya dağılıb altında qalıb. Əvvəllər belə deyildi. Gülürdü, danışırdı, zarafat eləyirdi. Təzə mebeli bura düzərik, piyanonu ora qoyarıq, bağı filan yerdən götürərik, maşınımızda belə gəzərik. Gəl bundan sonra bir şey ye görüm. Necə yeyirsən? Qabağına qoyulmuş makaronu kənara itələyib eyvana çıxdı. Siqaret yandırdı. Doğuşanların hər ikisi küncdə büzüşmüşdü. Onlara acıqlandı. Əşəsiz də qəribə məxluqsuz. Haçan baxıram elə bir mıxlanmışsız yerə. Tərpənmirsiniz ki, tərpənmirsiniz. Biri ağ idi, biri boz. Yəqin işləyirdilər, tərpənməz qalmışdılar. Çox xoşlardı onları müşahidə etməyi. Xüsusən də eyvanın qapısı açıq qalanda doğuşanların evə qaçıb kreslə dırmaşmalarından ləzzət alırdı. Siqaretini çəkən kimi gedib xatirə dəftərlərini vərəqləyəcək, az çox ömrünə nə bəxtəvər günləri olmuşdursa həmin günlərlə yenidən yaşayacaqdı. Hərdən bu gününü unudub elə hey dünəni ilə yaşayır, yenə də arzular, ümidlər sel kimi dolur ürəyinə. Yenə də bomboz dünya əl-alvan rənglərə bürünür. Və bu rənglərin göz qamaşdırıcı əlvanlığından saadəti durub bəxtəvər üzünə gülümsəyir. Görür ki, aralarında cəmi bircə qarış məsafə var. Dağların qoynuna sığınmış dünyanın bəlkə də ən balaca cəmi
10-15 evlilik kəndi, eyni zamanda dünyanın bəlkə ən böyük kəndi, anasının doğma nəfəsi dəyir üzünə, atasının kobud əlləri dolaşır saçında, şehli cığırla çayın sahilində enir, çiçəklərdən rəngbərəng çələng hörür, heyranlıqla günəşin çıxmasına tamaşa eləyir. Gah çəkliklə qayalara, dumanlı dağlara, gah da börkənli kolluğa, cevizli meşəyə qonaq olur. Gücü gəldikcə qışqırır, səsini bütün dünya eşidir. Nə gözəldir və qəribədir ki, anasının nəfəsi də, atasının əlləri də, bu şehli cığırda, şır-şır axan çay da, o gülümsəyən günəş də, hər şey onun olur. Heç kim onlara şərik çıxmır. Görə mümkündür məbədi keçmişində qalasan, heç vaxt bu gününə qayıtmayasan. Birdən yerində dik atıldı. Zeynəb, hanı dəftərlərin biri? Arvadı bu bağırtı ilə sakitcə cavab verdi. Elçin oynadırdı. Eyvanın oğlunu səslərini sədə cavab ola bilmədi. Sarı üzü dəftəri qonşu uşaqlardan birinin əlində görəndə elə bir bədənindən cərəyin keçdi. Elə ayağında çəkələk təlaşla həyətə yürüdü. Uşaqlar dəftərin vərəqlərini qoparıb qayıq düzəldir və uşaq meydancasında yağışdan sonra yaranmış böyük gölməçəyə bıraxırdılar. Onlardan biri iri gözlərindən bicrik yağan mırıq dişlisi Əyyubun dəftərimi qaytarın deyə bağıraraq üstlərinin qaçdığını görüb Balundra qışqırdı. Hərəsi bir tərəfə qaçışdı. Əyyub büdrəyib yıxılmasaydı, kim bilir nə qədər qovacaqdı o qışqıranı. Binanın tinində dayanıb, onu süzən oğluna, yaxşı gələrsən evə, deyərək təpindi. Axsaya-axsaya geri qayıdıb, öncə uşaqların yerə atdıqları xeyli nazilmiş dəftəri götürdü, sonra da gölməçəyə girdi. Bir-bir qayıqları yığmağa başladı. Qayıqlardan bir neçəsi, lap uzaqdakılar suların qoynunda qaldı. Onları götürməyə heyi qalmamışdı. Yaş corablarının içində elə bir ayaqlarını iynə batırırdılar. Gülüşən, lağlanan qonşulara məhər qoymayıb, qucağı qayıqla dolu evə qayıtdı. Arvadının hikayələ, Allah, mənə ölüm ver, o cəmaatın ərləri, bu da mənimki, söyləməsini qulaq ardına vuraraq, vərəqləri açıb yerə düzdü ki, qurusunlar. Mürəkkəblə yazılanların laf sayı çıxmışdı. Hərflər bir-birinə qarışmışdı. Bəlkə şərtləşiblər ki, bugün bunun qanını qaratsınlar. Bayaq İmran, sonra Zeynəb, ilində etsin. Eybi yox, əmoğlusu Arif zəng eləyib ki, bazar günü ova gedirik. Gedək biraz eyni açılar. Yaşlandıqca həyatda sevdiyimiz şeylər asla-asla bizi tərk edir. Bir də gözlərimizi açıb görürük ki, biz həsir qalmışıq. Bir də Məmməd Nəsir. Vaxt gələcək bu sevdə də əriyib ki, qurtaracaq. Gülnarın aldığı xarici adekalonu əlindən yerə qoymurdu. Hə, qurtaracaq, bəs salam. Bəs onda nəyin xatını yaşayacaq, yəqin onunla təsəl tapacaq ki, daha hər şey bitmək üzrədir. Bu dünyanın 5-6 günlük qonağıyıq. Bayaqdan bəri artıq neçənci dəfə oxuduğu Versace Home Eau de Toilette sözlərini əzbərləmişdi. Hətta adekalonun tərkibi vardı yazılan xırdaca qeydləri də. Hədiyəsini götürüb dizini ovuşdura-ovuşdura mətbəxə elçinə yemək edirən Zeynəbin yanına getdi. Bayaq Zeynəb imkan verməmişdi, elçini düzəməli danlasın. Demişdi, uşaq oyuncaq yığan kimi, sən də bu toz torpaqlı, mikroblu dəftərləri nə günlə yığırsan anlaya bilmirəm. Oğluna bu dəfə gözünü ağartmaqla kifayətləndi, o da qımışdı. Sonra yüngülcə arvadının çiyinlərini qucaqladı. Sən Allah, bu günsə burnunu sallama. Hədiyəni onu gözünün qabağına tutdu. Bunu günlər alıb mənə. Zeynəb kənara itələdi onu. Birini elə ağ günlə çıxartdın, qaldı o biri. Heç olmasın bu bayram günlərində il ərzində cəmi cümlətanı 5-6 gün əmin amanlıq şəraitində yaşamaq olmazdımı? İstədi arvadının könlünü alsın. Mənə bir istəkən çağırsız. Bazar günü ova gedəcəm, Ariflə. Özü zəng eləyib dedi. Sənə çəklik vurub gətirəcəm. Elçin, mən də, dedi. Atasının gözünü ağartdığını görüb yenə də qımışdı. Zeynəb iri fincana çaynikdən qaynar su tökə-tökə səsini qaldırdı. Bir o qalıb, bazar günü İradənin oğlunun 2 yaş tamam olur. Çağırıb, lənət şeytana. Həmişə bunun planlarını pozmağa mütləq nəsə bir səbəb tapırdı. Elçinin ad gününə o gəlməmişdi axı. İradə ilə bazı kimiyik. Burada yox idilər deyə gəlməmişdi. Sən özündən danış. Kimin işi düşür, səninlə dost olur, qardaş olur. Sonra da bir qara qəpiyə dəymirsən. Hiss etdi ki, büzüşüb lap yumağa dönüb. Durub öz otağına qayıtdı. Çayı masanın üstündə buğlana-buğlana qaldı. Dəftərlərə baxırdı. Fikirə isə haradasa uzaqlarda idi. Telefonunu götürdü. Alo, mənəm Eyyubdur. Bilirsən, sizə gəlim. Yox, hələ bizdə də vur çatdasındır. Sən getdim ki, ova gedə bilməyəcəm. Necə yəni nə olub? Bayaq özün demədin. Yaxşı, yaxşı.
Dəstəyi yerinə qoydu. Of, dizi nə yaman ağrıyırdı. Əyilib yerdəki qurumuş vərəqləri yığdı. Pozulmuş sözlərin üstünə yerlərini yazmaq çətin iş deyildi. Çünki az qala hər sözü əzbər bilirdi. Bugün Gülnarı bizdən iki kurs yuxarıda oxuyan Səmədə hansısa pomprokurorun oğluna nişanladılar. Mən isə düz 3 il onu sevdim. 3 il onun həsrətini çəkdim. Dincilik, rahatlıq bilmədim. Niyə axı qorxdum ürəyim açmağa? Dan yeri söküldü, səhərim yoxdu. Dostanış atlandı, yəhərim yoxdu. Ölmək asan imiş, zəhərim yoxdu. Nə çəkdim, bir kimsə biləsi deyil. Daha mənim üçün ömür dayandı. Sən bir kör bəndəsən, fələk sayandı. Qəlbimdə səadət yandı, hayandı, bu ocaq əbədi sönəsi deyil. Bu da bunların yeni ili. Zeynəb elcini yatıranda deyəsən özü də yatmışdı. Səs səmir yox idi. Qonşu mənzillərdən gələn musiqi, tappıltı, qəhqəhə sədaları bunların servanda düzülmüş qab-qacağını da ara bir cingildədirdi. Qəhərdən gözləri yaşarmışdı, siqaret yandırdı. Birinci dəfə idi ki, evdə siqaret çəkirdi. Ömrüm elə yataqxanalarda kirayət doğum darısqıl otaqlarda keçib. Qapısına adım soyadım yazılan bir evin həsrətini o qədər çəkmişəm, o qədər çəkmişəm. Ancaq əfsus ki, bəzən evlər də adama xoşbəxtlik gətirmiş. Dörd divar və tavan sadəcə sənin necə bədbəxt olduğunu qonşulardan gizlətməyə xidmət edir. Görəsən o görməsədə qalmış vərəqlərdə nə yazılmışdı? Ay Allah, nə yazılmışdı o vərəqlərdə? Saat onu vurdu. 11-ə işlədi. Öz sevimli işindən ayrılmazdı. Telefonun səsi diksindirdi onu. Qəbul düyməsini basanda İmranın sərxoş səsini eşitdi. Cancıya nə inirdi? Heç, elə belə. Nə mızıldanırsan, bir şeyə başa düşmürəm. Heç, deyirdim ki, yatmağa hazırlaşıram. Nə yatmağa kişi, bayramda da yatarlar. Zəng elədim ki, muşduluğumu verəsən. Niyə? Gəl bizə görərsən. Süper bir məclis düzətmişik. Gecdi axı, bu vaxt. Gec zat deyil, sənə sürpriz hazırlamışıq. Nə sürpriz? O da bizdədir. O kimdir? Özün bilməməzliyə vurma. Bəyəm çörəyi qulağımıza yeyirik, bəyəm görmürük, atlaşın yanınızı. Gülnarı deyirəm, bax tez gəl gözləyirik. Kimsəsiz küsədə az qalırdı ki, yürsün. İpiri olan ay da onu müşahid edirdi. İşə bax, səhər Zeynəb oyananda görəcək o yoxdur. Nə qiyamət qopacaq. Bir yaxşı bəhanə tapmalıdır. Bəs nə cür Səməd Gülnarı buraxıb, olar ki, uşaqlardan birini də ona qoşub. Məclislərdə həmişə belə edir. Amma axı məclislər həmişə günorta vaxtları, axşamacan olur. İndi gör bir saat neçədir. Hələ qabaqda yeni il qarşılamaq da var. Hər halda Gülnar necə razı sala bilib Səmədi. Maraqlıdır. O deyə İmranın pəncərəsi. İşığı da keçiriblər. Yəqin fırıldaqlar rəqs eləyiblər. Hardan ağlarına gəlib yeni il birlikdə qeyd etmək? Heç bəlkə də bir şey demədilər. Hə, bu da bloklara gərək ki, üçüncü mərtəbədir. Bu da qapısı. Əsgərov İmran, Əsgəroğlu. Qapının zəncini çaldı. Hökmün o da qapılarına qızıl hərflər belə yazılacaq Cəfərli Əyyub Əlioğlu. Nəyə əskikdi İmrandan? Bir də zənci çaldı. Yəqin Gülnarənin də ürəyi bu cür şiddətlə döyünür. Yox əşi. Onun üçün bəlkə də heç fərqi yoxdur. Əyyub gəldi ya gəlmədi. İndi yəqin rəfiqələri ilə Mədinə ilə Ziba ilə qeybət qırır. Uzun uzadı zəngi çaldı. Açmaq fikirləri yoxdur qapını. Hərəsi öz keyfindədir. Kimdir zəngə fikir verən? Barmağını zəngdən çəkmədən gözlədi. Nəhayət cəhdli çaqqılçı gələndə ürəyi toxladı. Qapı arxasındakını qapını gec açdığına görə təmbəh eləməyə qərarlaşdırmışdı. Ancaq göm-göy göyərmiş İmranın bərəlmiş gözlərini görəndə özünü itirdi. Dili topuq vurdu. Mən, sən... İmran bir xeyri ona baxıb qəfildən şaqqanaq çəkdi, sonra tez də ciddiləşdi. Sən səhv etsən, qanacağın yoxdur ki, gecə gəlib camaatın zəngini bu cür basırsan. Bəs sən məclis, zarafat idi də elədik. Nə gönü qaldıymış sənə sən? Elə bil heç bayaqçı yol deyildi. Uzandıqca uzanırdı. Ayaqları bir-birinə dolaşır, ürəyə şiddətlə döyünürdü. Həm də ağlayırdı. Uşaq kimi hönkürürdü. Bap. Bilmirdi nə səbəbə beynində yalnız bu fikir dolaşırdı. Zəngin sarayların buğlanan xoşbəxtliyi, miskin daxmaların bumbus bədbəxtliyini heç vaxt isidə bilməz. Zəngin saraylar, miskin daxmalar, buğlanan xoşbəxtlik, bumbus bədbəxtlik. İsidə bilməz, heç vaxt isidə bilməz. Haçandan haçana gəlib həyətlərinə çıxdı, görən saat neçə olardı. Heç evə getmək istəmirdi. Dirəyə vurulmuş elektrik lampasının işığı görməçənin bir tərəfinə, ayın işığı isə digər tərəfinə düşmüşdü. Bu yaxın və uzaq işıqların zolağından kağız qayğılar asta-asta yırğalanırdı. Ağır addımlarla, pillələrlə yuxarı çıxanda birdən xatırlatdı ki, görməçədə qalmış vərəqlərdən birində məhz
Bayağı yol boyu beynində dolaşan sözlər yazılıb. Ayaq saxladı. Vərəqləri götürmək lazım idi. Qaça-qaça geri qayıdıb gölməçəyə girdi. Kağız qayıqları bir-bir götürüb açır, suyunu çırpırdı. Zəngin saraylar, miskin daxmalar, bulanan xoşbəxtlik, bumbuz bədbəxtlik. Az keçmiş, başının üstünü kəsdirmiş polis işçisini gördü. Üçüncü haşiyə. Bütün inkişaf müddəti ərzində insanın tək düşüncəsi beyni deyil, iç dünyası, hiss və duyğuları da dəyişir. Təkamül prosesləri və sosioloji qanunlar hər bir şəxsdə adət, meyillik, bacarıqlıq, əxlaq kompleksi yaradıb. Kainatın fiziki substansiyası ilə qəlbin mənəvi substansiyası çox az halda bir-biri ilə ahəngdə olub. Daim toqquşub, ziddiyyət təşkil edib, elmi texniki tərəqqilər, eləcə də böhran və tənəzzüllər, böyük kəşflər, həyat şəraitinin müsbət məcrada inkişafı, ha belə dağıdıcı müharibələr və təbii fəlakətlər insanı obraz olaraq dəyişdikcə dəyişib. Bu dəyişkənlikdə elmə və mədəniyyətə fərqli yanaşma da əhəmiyyətli rol oynayıb. Biz məhz fiziki və mental dünyamızın astral dünyamızla tamamlanması sayəsində sevmişik, qayğıkeş, ürəkaçıq, rəhimdil və mərhəmətli xilaskar olmuşuq. Qrup yaratmışıq. Bu tamamlanma olmayanda yaxud qismən olanda isə acımamışıq. Biganələşməmişik. Nifrət etmiş, vurub, dağıtmış, öldürmüşük. Dördüncü isə. Kiçik 10-12 kvadrat metrlik bir otaq idi. Dəmir qapı ilə dəmir barmaqlıqlı pəncərə üzbəüz idi. Pəncərənin altındakı qızdırıcı tam gücü ilə işləyirdi. Hər iki divar boyu stullar düşülmüşdü. Rüfətlə Sara yanaşı oturmuşdular. Astaca pıçıldaşırdılar. Saradan bir stul aralı, əlləri qoynunda gənc qız hıçqıra-hıçqıra palçığı qurumuş yalın ayaqlarını bir-birinə sürtürdü ki, onları isitsin. Əyyubla Qulam isə aralarında bir stul qalmaqla qarşı tərəfdə əyləşib susurdular. Sara ömrümdə ağlıma gəlməzdi, açansa polis şöbəsinə düşə bilərəm, söyləyib içini çəkdi. Rüfət ona toxtalıq verdi ki, belə iş hamının başına gələ bilər. Burada qorxulu bir şey yoxdur. Sara, kaş ayağım sınaydı, çıxıb gəlməzdim o xarabadan, dedi. Onsuz əskim tüstülüdür. Xəbər çıxsa ki, Sara polisə düşüb, quyruğuma süpürcə bağlayacaqlar. Sözləri ilə qorxusunu dilə gətirib üzüldü. Rüfət andaman elədi ki, qorxma qəbəsdir. Bir neçə dəqiqəyə onları sərbəst buraxacaqlar. Heç kəs də xəbər tutmayacaq. Saranın gözləri yol çəkdi. Elə gözləri yol çəkə-çəkə də Aynəs gəlib bizi çəkməz görəm sualını çox yəqin Rüfət ünvanladı. O da əşi bayram gecəsi nə çəkilişi söyləyib toxtalıq vermək missiyasını davam etdirdi. Qulam ara sıra yun ədyalı kürəyinə daha tarım çəkib donuq baxışlarla tavana baxırdı. Əyyub sözlü adam oxşayırdı. Sanki məqam gəzirdi ki, Rüfətlə Sara danışmağa ara versinlər. Nəhayət məqam tapıb üzrxalqlıqla gülümsəyərək dilləndi. Qardaş, telefonunuz var, verərdiniz zəng eləyərdim də. İşə baxın, həyətə düşmüşdüm kağızlarımı yığışdırmağa tutdular. Belə şey olar. Rüfət ona telefonunu uzatdı. Əyyub iki nömrə yığdı, ancaq heç biri cavab vermədi. İçini çəkib cavab vermirlər, söylədi. Telefonu ondan alıb Rüfət özü də nömrə yığdı. Tofiqin nömrəsində qısaca başlarına gələni söylədi. Tofiq bu dəqiqə işə əncam çəkəcəyini bildirdi. Əhatəsi geniş idi. Sistemdə tanışları olmamış olmazdı. Sonra telefon söhbəti bitən kimi Rüfətə mənim bura düşməyimə eşidəndə sən Allah bir təəssüf hissi keçirdimi? Sualını tuşladı. Amma hə əlbəttə elə pis oldu ki cavabı ilə heç də təsəlli tapa bilmədi. Pis olub nə dedi ki? Heç dedi necə olub getməyinizdən xəbər tutmamışam. Kaş xəbər tutaydım qoymazdım getməyə. Sonra ah çəkdi. Tutmaz da fikri o ləçərdə olanda məndən necə xəbər tuta bilər? Onlar söhbətlərinə ara verəndə bunu gözləyirmiş kimi Əyyub yenə də üzrxahlıqla gülümsəyərək soruşdu. Bağışlayın, sizdə nə məsələ idi? Dərhal da öz başına gələnləri az qala bir nəfəsə ortaya qoydu. Mənim dəftərçələrim var, illərdir ki həyatımı yazıram. Bugün işdən gələndə elmi təhqiqat institutunda işləyirəm. Bizdə iş günü idi, gördüğüm biri yerində yoxdur. Bir dələ düz oğlum var, Allah sizinkiləri də saxlasın. Həyat yoldaşım nəzarət etməyib, o da dəftəri aparıb həyətə. Vərəqlərini qoparıb qayıq düzəldiblər uşaqlarla. Bir az da dərhal yığdım, ayağım yaş oldu deyə evə qayıdıb, qalanı da gecə yığmaq istəyəndə keçdim şanlı polisin cənginə. Dedilər yəqin meeting vərəqləri yayırsan. Əyyubun əhvalatından Rüfətin dodağı qaçdı. Dedi, xanımla mən də dostumuzun məclisində idik. Nə sözümüzü rahatsız hiss eləyib, piyada çıxıb gəlmək istədik. Yolda yaxalandıq. Polislər dedilər, bu vədələrdə belə ucqar yerdə görünmək çox şübhəlidir. Yəqin cinayətkarsız. Sonra hər üçü sual dolu baxışlarla hələ də büründüyü ədyaldan çıxmayan Qulama, eləcə də başını qaldırmayan gənc qıza baxdı. Qulam susurdu, amma nəsə bir məchul ifadə yaranmışdı bayaqdan müşahidə edilən donuq simasında.
Gənc qız isə sanki öz dünyasındaydı. Otaqdakıları hiss etmirdi. Görmürdü. Haçandan haçana qulam da danışdı. Dedi dünyada hər öz dərdi ilə yaşayır. Nə qədər ki insanlar öz aralarında bir addım önə keçmək, öz yaxınlarını da bir addım önə çəkmək üçün digərlərini geri itələyirlər, bu belə də davam edəcək. Üzünü əyyübə tutdu. Dedi, əgər sizin ən qiymətli əşyanız olan dəftərinizi oğlunuz aparıb zayi eləyirsə, həyat yoldaşınız da buna biganə qalırsa, demək siz o ailədə xoşbəxt deyirsiniz. Sonra üzünü Rüfətlə Saraya tutdu. Dedi, siz də dost məclisində özünüzü rahatsız hiss eləyib, yarımçıq çıxaraq məcburən pay piyada yola düzəlirsinizsə, xanımın qüssəsi dərdi gözlərindən göz yaşı kimi tökülürsə, demək siz də xoşbəxt deyirsiniz. Sonra hələ də hıçqırmaqda olan ayağı yalın qıza baxıb köks oturdu. Dedi, mənim bu zavallı qızım da indiki bu acınacaqlı halı ilə bədbəxtlərin bədbəxtidir. Sonra da içini çəkib dedi ki, mən də sizdən betər xoşbəxt deyiləm. İllərdir həyatda mənə ayrılmış yerə keçə bilmirəm. Bu yerin başqaları tərəfindən zəbt olunmasına ürək ağrısı ilə razılaşıram. Daim addım başı əzilirəm, tapdanıram. Bir müddət hamı sustu. Sükutu qonşu otaqdan ara bir gələn səs-küy gülüş səsləri pozurdu. Sonra qulağımın pıçıltısı eşidildi. Şəhərin üstünə çökən duman qatını hamımız görürük. Amma minlərlə sakinin günah qatı əfsus ki görünməzdir. O əmin idi ki, necə evlərinin zibilini süpürcə ilə təmizləyirlər, eləcə də içlərinin günahlarını dualla təmizləməyə cəhd göstərirlər. Ancaq süpürcənin dəstəsi öz əllərində olduğu halda duaların dəstəyi Tanrının əlində olur. Sar ara sıra dərdi ilə təkbəsə qalmış bu əyəqyalın gənc qızı gözücü süzürdü. Ənində cins şalvar və nazik kofta var idi. Görəsən nə baş vermişdi, nə onu məcbur edib bu köçdə küçəyə salmışdı. Buraya düşməyinin səbəbi nə idi? Durub qızın yanında əyləşdi. Yavaşca, adın nədir qızım? Soruşdu. Cavabı almayıb ardınca daha bir sualını alıb. Sənə nə olub? Qız heç bir reaksiya vermədi. Əvvəlki vəziyyətindəcə qaldı. Sarı ehmalca barmaqlarını onun yanağına toxundurub gözləşini sildi. Nə olub desənə? Sarı özü də kövrəldi. Ürəyi göynədi. Qızın bu halına. Təsəvvürünə gətirdi ki, öz qızı bu vəziyyətdədir. Kim idi, nəçi idi bu qız? Yiyəsi yox idi mi gəlib buranın sakin olmuşdu, özü də bu cür ayqalın qalın geyimsiz. Yenidən qızın göz yaşını silib sualını təkrarladı. Qızım, məndən gizlətmə de, nə olub sənə? Bəlkə bir köməyim deydi. Qız elə bunu gözləyirmiş kimi, sanki dolu bulut idi, hönkürərək ağlamağa başladı. Sara durub onun başını quzaqladı, toxtamağa çalışdı. Qızın tir-tir əsdiyini indi fərqində olub, partosunu onun çiyninə saldı. Boynundakı şərfini çıxarıb, əyilərək qızın bumbuz palçıqlı ayaqlarını doladı. Sonra bir daha ondan söz almağa cəhd elədi. Gənc qız dili dolaşa dolaşa hər şey mənim əleyhimədir söyləyib yenidən öncürdü. İndi tək Sara yox, otaqdakıların hamısı ona təsəlli ürəkdirək verməyə çalışırdı. Hərə bir söz deyir, necəsə kömək olmaq istəyirdi. Nə səninlə, nə də sənsiz. Yenə danışa bilmədiyi öz-özü ilə tək qalanda fikirləşməkdən belə qorxduğu şeylər onu rahat buraxmırdı. Nəcib bir insan köməyinə yetmək üçün yanına çağıraraq ona ümid vermişdi. İndi ümidinin dalınca gedirdi. Amma yaxşı sonluq barədə düşünməkdən qorxurdu. Əslində pisləri saymağa öyrəşdiyindən yaxşı ona inanılmaz dərəcədə mümkünsüz görünürdü. Bu yeni günündə rayona getməli idi. Anasıyla, bacısıyla birgə baba evində yeni ilə keçirməli idilər. Tələbəlik elədiyi bu iki ildə hər bayramda doğmalarının yanına üst tutmuşdu. Onların əhatəsində azacıq da olsa rahatlanmış, kədər və qüssədən qopa bilmişdi. Bu dəfə isə gedə bilməmişdi. Çox çətin bir durumdaydı. Anasıyla bacısını bir dəhər dilə tutub onsuz getmələrini razı sala bilmişdi. Demişdi, kəsirim var, 1-2-3 günlə müəllimin yanına gedib hazırlaşmalıyam. Qiymət alım, əks təqdirdə kollecdə vidalaşısı olacaq. Səhər açılanda da oyanmaq istəməmişdi. Bilirdi evdə təkdir. Təklikdən çox qorxurdu. Kirayəşinin qaldıqları bu bir otaqlı xruşovka bənzərində ruh kimi gəzib dolaşırdı. Hava tutqun idi. Arada bir yağış düşələyirdi. Həmişə belə olanda yağışın onun taleyini ağladığını düşünərdi. Səma baş, bulutlar göz, yağışsa göz yaşlarıdır. Nəcib insan deyən ünvanı əvvəllər adını eşitmədiyi dəmir bazarına piyada getməli idi. Çünki marşrut avtobusuna verməyə qaracı qəpiyi yox idi. Daha doğrusu anası gedəndə evdə onun üçün 2 manat xərclik saxlamışlar. Ancaq o 2 manata toxuna bilməzdi. Hələ düşdüyü bu müşküldən yaxa qurtarmağa 100 o qədər də manatlıq lazım idi. Dəmir bazarı barədə onu öyrənmişdi ki, böyük dəmir zibilxanasıdır. İnsanlar lazımsız köhnə dəmir boruları, su qızdırıcıları, müxtəlif yararsız avtomobil və məişət cihazları korpuslarını
dəmir çən və şiferləri gətirib qəpik quruşun müqabilində bura təhvil verirlər. Buradakı işbazlar da bəzi şeyləri, məsələn, dəmir boruları, çənləri elə buradaca təzəsini almağa gücü çatmayanlara satır, digər şeyləri isə təkrar emal üçün metal tökmə zavodlarına ötürüb yaxşıca qazanırdılar. Ona demişdilər ki, şəhərin cənub şərqindədir həmin yer, daş və taxta bazarlarının yanında, amma xeyli aşağıda dərənin dibində. Yol uzaq olsa da getməliydi və gedirdi də. Nədənsə bayram günləri atasının xiffətini daha çox eləyirdi. Həmin günlərdə əsla ola bilmirdi o dərdlərlə baş başa qalsa belə üzündən gülüş əsrik olmayan doğma insanı. Bir dəfə növbəti zarafatından sonra atası anasına bu sözləri deyərkən o da eşitmişdi. Mənim gülüşdən savayı dərdin üstünə çəkəsi silahım yoxdur. Çox imkansız idilər, rayonda yaşayırdılar. O vədələrdə onu dayısı 5-ci-də oxuyanda Sunqayta öz evlərinə gətirmişdi. Demişdi qoy Günər bizimlə qalsın. Adını dayısının qızı qoymuşlar. Öncələr elə bilirdi dayısı çox istəyindən onu öz evlərinə aparıb. Yalnız çox-çox sonralar xəbər tutdu ki, anası imkanlı dayısını yalvararaq iki uşağın qarnını doyurab, oxutdura bilmədikləri üçün böyük qızın onlarda qalmasına razı salıbmış. Dayısı gildə qaldığı günlərdən biri idi, fevralın 17-si. Soyuq qılınc kimi kəsirdi. Eyvana çıxmışdı, gözləri yol çəkirdi. Evdə isə dayısı uşaqlarla loto oynayırdı. Sonra dayısı qızı onu səslədi, dedi, gəl, çörək yeyirik. Dayısı arvadı ona kalbasa çörək verdi. Dayısı ki, hisə verilmiş kalbasaya qara, bişmiş kalbasaya ah kalbasa deyirdilər. Bax, indi onlar qara kalbasa yeyirdilər. Onu ağlamaq tutdu. Atasının ən sevdiyi ərzaq idi qara kalbasa. Yeyə bilmədi. Hamama keçib gizlicə ağladı. Çox vaxt belə olurdu. Burada dadlı, ləziz loxmalar boğazından keçmirdi. Fikrindən rayonda yemək tapmayan doğmaları gəlirdi. Elə həmin anda rayondan zəng gəldi. Dedilər, Əşrəf ölüb. O saat düşündü ki, anasının xalası oğlu var. Adı Əşrəfdir. Yəqin o ölüb. Ölənin atası olduğunu ağlına belə gətirmək istəmirdi. Dayısı uşaqlar onu tənbəh eləyəndə ki, niyə ağlamısan, atan ölüb. Yer yarıldı, o da ora düşdü. Rayona gedəndə atasını sağ görməsi üçün yol boyu Allaha yalvarırdı. İri mağar qurmuşlar. Atasını otağın ortasına uzatmış, üstünə qırmızı ipək parça sərmişdilər. Həmişə üzünü dudaqlarına yapışdırarında ki, atası onu öpsün, indi də yapışdırdı. Elə bildi, yenə öpəcək. Həmin gecə onu nə illah eləsələr də atasından ayıra bilmədilər. Səhərəcə meyti qucaqlayıb qaldı, səhər ertə elə bu vəziyyətdəcə yuxuya getdi. Adamlar küçələr boyu axışırdılar. Hər yerdə küknar, rəngbərəng oyuncaqlar, zərlər, fişənglər satılırdı. Şaxta baba və qar qız bəzədilmiş süni küknarın fonunda uşaqlarla şəkillər çəkdirirdi. Hələ şəhərin mərkəzində idi. Dəmir bazarına çox var idi. Yağış ara sıra güclənir, sonra yenə yavaşlayırdı. Bayram günü ilə bağlı bütün xatirələrində atası olduğu halda yağışla bağlı xatirələrində bir ünvanı var idi. Tələbə yoldaşı və ilk məhəbbəti Azər. Xatirələr ağır qapaqlı qədimi sandığın içində idi. Hər dəfə hıqqana-hıqqana o qapağı qaldırıb salmaq əziyyət verirdi ona. Heç bir oğlanla üz verməyəcəm, heç bir sevgiyə yol vermək olmaz. Yalnız təhsil söyləyərək kollecə gedən qızcığaz bir də onu görmüşdü ki, sevir. Şimşək vəfasızdır. Çaxar, dərhalda sönər. Bir anlıq işıq elə bir anlıq sevinc qədər gödəki ömürlü olar. O da bir şimşək işığında əbədi sevinəcəyinə aldanıb Azəri görmüşdü. O işığın arxasınca getməyə can atmışdı. Amma axırda tək qalmışdı. Ürəyi ilə, tənhalığı ilə, ən yaxın rəfiqəsi olan gözyaşları ilə. Bir dəfə eynən belə yağışlı, soyuq bir gün idi. Azər onu gözləyirdi. Məktəbdən çıxıb avtobusa mindilər. Üz aşağı gedən avtobusa minməli idilər. Ancaq üzü yuxarı gedib dövrə vurana mindilər ki, yolları uzun olsun. Möhkəm üşüyürdü. Azər onun əllərini tutdu. Gördü bumuzdur. Sonra köynəyinin qol düyməsini açdı. Onun əlini ora keçirib yenidən düyməni bağladı. Onun üçün Azərin yanında olmaqdan böyük xoşbəxtlik yox idi. Hər gün, hər saat zəng eləyirdi. Azər ona, konturu qurtaranda dostlarının telefonlarına keçirdi. Azəri itirməkdən çox qorxurdu. Əlində imkanı olsaydı onu götürüb ürəyinin içində salardı. Orada bəsləyərdi. Bir gün Azər zəng elədi. Bazar günü idi. Soruşdu, neynirsən? O da dedi, evdə təkəm, darıxıram. Azər soruşdu, anan gir, hardadırlar? Dedi, Bakıya gediblər. Və Azər onlara gəldi. Söz vermişdi ki, qapıda onu görüb gedəcək, ancaq içəri keçdi, gülümsədi. Mənim üçün çox maraqlıdır, sən harada oturub dərs eləyirsən, harada yatırsan. Evlə tanış olduqdan sonra qəfildən belindən tutub onu özünə sıxdı, öpməyə başladı. 19 yaşı var idi, həyatında ilk öpüş idi bu. Ağlamaq tutdu onu, elə bildi ki, indi hamı onun öpüldüyünü biləcək.
Hətta güzgüdə özünə baxdı, sandı, öpüş izləri aşkar seziləcək. O günə kimi düşünmüşdü ki, əslində qız bakirəliyini ilk öpüşlə itirir. Sonralar bir neçə dəfə evdə tək olanda Azər gəlib onu öpdü. Düşünürdü, Azər özünə bağlamaq üçün bu öpüşləri icazə verməlidir. Yoxsa ondan soyuyub, başqasına meyil eləyərdi Azər. Bu küçəli axırı da düz gedib, sonra Şəhq bazarı səmtə də burula bilərdi. Sağa dönüb prospektə də çıxa bilərdi. Hansı gödək olardı görən, birincini seçdi. Hər dəqiqə hər an Azərə can atırdı. Sanki bir gəmi idi. Azər isə yan alacaq liman. Azərin tez-tez təkrarladığı tezliklə elçilərimi göndərəcəm, səni çox sevirəm, sənin ayrı mənə həyat yoxdur kəlmələri qulağında bitmişdi. Həyat gözəl idi. Sevgilə təkrarsız anlarla, hiss və həyacan notlarıyla, xoşbəxt gələcək xəyallarıyla o səmalarda uçurdu. Çox xoşbəxt idi. Arzuladığı ağatlı oğlanı tapmışdı. Daha nə istəyirdi ki? Azər istəyən kimi davranır, geyinib keçinirdi. Onun ən sevdiyi bir mahnı vardı. Mən səni itirsəm, dünya tərsinə dönər. Həmin mahnını özünün ən sevimli mahnısı eləmişdi. Azər ən çox 3 yaşlı bacısı oğlunu istəyirdi. Həmin uşağın şəklini bu da öz telefonun ekranına qoymuşdu. Söz vaxtına çəkir, ötənin bu vaxtları idi. Onlar təcrübədə olmalıydılar. Amma elə oldu ki, sənəd götürmək üçün öncə kollecə gəlib oradan təcrübə ünvanına gedəsi oldular. Onda da yağış yağırdı. Həyətə düşüb təcrübə müəllimini çağırmalıydı. Düşdü və binanın tininə çatanda yerindəcə donub qaldı. Azər başqa qrupdan olan bir qızla idi. Qucaqlaşmışdılar. Əvvəllər də bir iki dəfə onları söhbət eləyən görmüşdü. Səbəbiylə maraqlanında Azər qohumumuzdur, söyləmişdi. Onların yanlarından keçdi ki, görsün Azər gözlərinə baxa biləcəkmi? Baxdı da və növbəti gün önkür-önkür Azərdən hərəkətinin səbəbini soruşanda mənə görə ağlayırsan, dəli sən neysən? Valla göz yaşına dəyməz. Mən o qıza söz vermişəm, ona görə də ayrıla bilmərəm ondan. Qardaşı da məni tanıyır. Əgər o olmasaydı, mən axıra da ki səninlə gedərdim. Amma arxayan ol, həmişə gözüm sənin üstündə olacaq. Cavabı ilə sanki görə gedib qayıtdı. İlahi, necə də asan rahatça aradan çıxdı Azər. Yiyəsizliyindən istifadə elədi. Necə də sındırdı, alçatdı onu. Və ən dəhşətlisi bir gün tələb etdi ki, gedib istədiyi qızla söhbət eləsin. O qız münasibətlərindən xəbər tutub, gedib qıza andaman eləsin ki, bəs Azərlə aramızda sevgi filan olmayıb, sadəcə dostluq etmişik. Və o da getdi, zəif, aciz, miskincəsinə bunu etdi. Azər o qədər sevirdi ki, onun atdığı çamur belə hisslərini bulaya bilmirdi. Bura Şərq bazardır. Yolun yarıdan çoxu artıq arxada qalıb. Sənin axırına zəng getməlidir. Oradan prospektə üzə aşağı düz gedib, daş bazarına çıxacaq, oradan da aşağı düşəcək, dəmir bazarına. Piyada gəzməyə alışıb, çox da yorulmur. O nəcib insan ona gün ortayacaq saat 3-ə zəng gəl, bayram qabağıdır deyə nahardan sonra işləməyəcək söyləmişdi. Saat neçə olardı? Mobil telefonda saata baxdı, 13:44-ü göstərirdi. Addımlarını yeyinlətdi. Bu son günlər başına nələ gəlməmişdi. Azərin vurduğu zərbədən savay kəsiri qalmışdı. Təhsil haqqını yarısını ödəməli idi, ödəyə bilməmişdi. Onu böyüdən dayısı imkanım yoxdur söyləyib yaxasını qırağa çəkmişdi. Halbuki əvvəlki illərdə təhsil haqqını ödəyirdi. Gedib rəhbərlikdən rüsxət istəmişdi. Ona bir ay vaxt vermişdilər. Evdə vəziyyət çox pis idi. Pulları yox idi. Hardan olsaydı axı? Atasının vəfatına görə ayda 100 manat pensiya alırdılar. O pulun yarısı kirayə haqqına gedirdi. Kommunal borclar, yeməkləri, geyimləri, evə lazım olan nəsnələr, onun anasının və bacısının yol pulu, məktəb xərcləri. Anası xırdapara iş tapıb yenə ara bir pul qazanırdı. Ancaq bu son dönəmdə həm ürək ağrısından, həm də təzyiqdən əziyyət çəkir, elə də işləyə bilmirdi. Starosta adlanan əli qılıncılı insafsız varlıq kollecdə hər gün onu divara dirəyirdi ki, pulu gətir. Anasına yazığı gəlirdi, problemini deyə bilmirdi. Laptesi də güya hardan pul tapacaqdı ki, anası. Günlər keçir, möhlət daralırdı. Nəhayət kollecdən qovulmaq təhlükəsi tam reallaşdı. Möhlətin son günüydü, əlatsız idi. Səhərə qədər Allaha möcüzə yaratması üçün yalvardı. Səhərin açılmasından çox qorxurdu. Hava işıqlaşar-işıqlaşmaz son ümid boğçasını özü ilə götürüb dayısı girə yollandı. Göz yaşları içində vəziyyəti qapını açan dayısı arvadına başa saldı. O da əsəbə-əsəbə, ay qız, dolanışlıq get-gedə çətinləşir. Öz uşaqlarımızı güclə saxlayır. Hardan alsın dayın pulu? Söyləyib qapını çırpdı. Ağlaya-ağlaya evə qayıdıb, duz sürək kəsdiyi ən yaxın rəfiqəsi Nazlıya mesaj yazdı. 50 manat istədi. Cavab mesajı dərhal gəldi. Pulumuz yoxdur, mama əlində olan pulu qonşu istədi ona verdi. Tanıdığı, isinişdiyi başqa bir adam da yox idi. Utana-utana Azərin dostu əlindən pul istədi. O da dedi, özümə pul lazım, imtihanım var. Ağına gələn son adam Azərin digər dostu Ramil oldu. Ümitsizlik içində ona mesaj yazan kimi gözləmədiyi halda
Bu nə sözdür? Problem deyil. Gəl götür. Cavabını aldı. Az qala uça-uça Ramildən pulu götürüb starostaya çatdırdı. Dedi tezliklə davamı da olacaq. Xeyli rahatlandı. Ramildən pulu 5 günlük götürmüşdü. Söyləmişdi ki, 5-cə günə dayımdan alıb qaytaracağım. Dayım qəfil Rusiyaya gedib. 3-4 günə qaydasıdır. 5 günün tamamında Ramil pulunu istədi. Öləydi o günü görməyə. Ramildən vaxt istəyəndə onun səsinin tonunu dəyişdisə mat məhətləri qaldı. Bura bax, mən heç nə bilmirəm. Bir günə pulu çatdır, yoxsa... Yenə səhərə də çağladı, səhər bir daha özünü toplayıb dasicilə getdi. Yenə qapını dayısı arvalaşdı. Bu dəfə daha sərt danışıb, bir də puldan ötürü bu qapıya gəlmə, söyləyərək qapını çırpdı. Qapı ilə yanaşı arxasında söylənən yetimcə sözü də üzünə çırpıldı. Hönkürə-hönkürə geri qayıtdı. Əli heç yerə çatmırdı. Ramil zəngirib təhqir söyüş yağdırırdı. Daha bir gün rüsxət aldı. Gecə göz yaşları içində hey düşündü ki, neyləsin, necə xilas olsun. Kallecə ilk gəlişində Sübhan adlı bir oğlan ona vurulmuşdu. Görgə kimi izləyirdi onu. Əlatsızlıqdan onun nömrəsini yığdı. Cavab gəlmədi. Evdə tək idi. Anası ilə bacısı artıq rayona çatmışdılar. Rahatca ağlayır, dərdini yüngülləşdirmək üçün hönkürürdü. Gecənin bir vaxtında zəng gəldi. Yad adam idi. Səsindən orta yaşlı kişi zənn etmək olardı onu. Mehriban səsi dedi. Bu nömrədən zəng gəlib. Sən demə Sübhanın nömrəsini səhv yığıbmış. Üzrxahlıq elədi ki, telefonu qapatdı. Düz yarım saat sonra yenə zəng gəldi. Xanım, səsiniz çox qəmlidir. Elə bil ağlayırsın. Nəsə olub? Yox, heç nə. Dedisə də hıçqırtı ona imkan vermədi. Zəng edən əl çəkmədi. Dedi, dərdinizə ortaq ola bilərəm. Nə olubsa söyləyin. Yenə telefonu qapatdı. Amma həmin şəxs əl çəkmək istəmirdi. Şükür Allaha imkanım genişdir. Hər yerdə dost tanışlarım var. Qorxmayın, mənə söyləyin. İnanın ki, probleminiz dərhal həll olunacaq. Ətrafda hamı məni xeyirxah adam kimi tanıyır. Sizin kimi xanıma yaraşmaz belə ağlayıb dərd çəkmək. Özündən asılı olmadan bu yad adama hər şey danışdı. O da güldü ki, elə 50 manata görə belə dərd çəkirsiniz, dedi. Dəmir bazarında bir neçə obyektim var. Elə ofisimdə o həndəvərdədir. Sabah saat 3-ə kimi gəlin, verin, aparın. Özü də bu, nə borc, əvəzsiz verirəm. Daha 2 işıq boru keçib daş bazarına çatacaqdı. Yağış yenə çisələməyə başladı. 2 qız çətirin altında deyə gülə üzbəüz gəlirdi. Həmişə belə çətir arzulamışdı özünə. Xırda naxışlı, tün rəngli bir çətir. Və həmişə onu da arzulamışdı ki, ətrafdakı şən xoşbəxt insanlar, lap elə bu qızlar kimi, onun da üzü gülə bilsin. Orxan, əlbəttə ki Orxan. Yalnız o güldürməyə hazır idi onu. Dayısı günün qonşusu idi o. Bütün günü bitirdi pəncərələrin qabağında. Bir dəfə dayısı oğlu dayısına şikayət eləmişdi ki, Orxan Günelə görə bütün günü bizim pəncərəyə baxır. Biabır olmuşuq. Dayısı da onu vurmuşdu. Günel tələb olandan sonra anası ilə bacısı rayondan köçüb gəlib üçlükdə kirayada yaşamağa başladıqda Orxan az qala hər gün onun dalınca gəlirdi. Sevgisi saf idi. Günelin anası da bəyənirdi Orxanı. Tələbə idi. Ailələri də yaxşı idi. İmkanları da pis deyildi. Azərlə sevişdiyi müddətdə həmişə Orxandan qaçsa da, gəlişlərinə əsəbləşsə də onun ötənaki gəlişinə sevindi. Bezmişdi yəsizlikdən, istirab çəkməkdən. Orxan əskərlikdən qayıtmışdı, birbaşa gəlib qapılarını döymüş, anasından icazə almışdı. Xala, icazə versəydiniz, Günəli oğurlayardım. Söhbətim var. Qonşuluqda bir bəstə arvad var. Yaman qara-qara baxmışdı həmin gün dallarınca. Xeyri gəzmişdilər. Nəsimi parkında karusələ minmişdilər. Çay içmişdilər. Orxan demişdi, anam geri razı salmışam. Həftə sonu sizə gələsidilər. Çox qısqancı idi. O nə mesajda telefonuna gəldi. O oğlan kimdir sənə elə baxdı. Niyə belə gödək geyinirsən? Artıq Azərlə bağlı xəyallarını qırıb yerində Orxanla quracağı dünyanı canlandırırdı. 2 gün keçmiş Orxan dalınca kollecə gəldi. Bıçaq vursaydın qanı çıxmazdı. Dedi, sən evinizə oğlan gətirmişsən. İndiyə də ki, necə də bilməmişəm sənin pozğun olduğunu. Nə yaxşı qonşun bunu mənə dedi. Elektrik malları mağazasının qabağında bir neçə fəhlə dayanmışdı. Yaşlı birisinə yaxınlaşıb dəmir bazarının yerini soruşdu. O da barmağı ilə aşağıda dərdəki dəmir təpələrini göstərdi. Bəzən xoşbəxtlik üçün tələsdiyinə görə özünü qınayırdı. Düşünürdü ki, hər şeyin öz vaxtı var. Tələsmək bu səliqə səhmanı pozmaq deməkdir. Ömür isə elə bu gözəntilərlə də keçməkdə idi. Budur, daha bir yeni il gəlir, daha bir ümid dolu il. Bu hazırda köhnə olmağa hazırlaşan il
gələndə ən böyük arzusu Azərə qovuşmaq idi. Bəs indi nə arzulasın? Yenə hıqqana-hıqqana ağır qapaqlı qədimi sandığı açdı. Xatirələrə azadlıq verdi. Dəniz kənarından ikinci məhəlləyə dönəndə binaların tinində qoşa skamya var. Azərlə həmişə o skamyaların dəniz səmtə baxanında ələşərdilər. Azər onun çinini qucaqlayar, baş-başa verib telefonda mahnılarını dinləyərdilər. Mən səni itirsəm, dünya tərsinə dönər. Mən səni itirsəm, içimdə hər şey ölər. Dinlədikcə daha çox əmin olurdu ki, Azəri heç vaxt itirməyəcək. Gələcək həyatları bir keçəcək. Haçansa qocalıb, baba nənə olanda belə bu mahnı onların ümumi xatirəsi kimi yaşayacaq. Atalı illərində isə yeni illərdən həmcə böyük gəlinciklər arzulayardı. Hər dəfəsində atası qəhərli səsli söz verərdi ki, bu dəfə alınmadı, ancaq gələn yeni illə mütləq sənə ən böyük gəlinci alacaq. Lap lap böyüyünü. Ətrafda insiz gözü dəymirdi, yer tamam palçıq idi. Nə qədər ehtiyatla addımlasa da, ayaqqablarını batıra-batıra dəmirlərin arasıyla irəlləyir, özünü Osman adı ilə təqdim etmiş nəcib insanın bir mərtəbəli ağ ofisini axtarırdı. O da ofis. Dəmir qapını döydü. İçəridən gəlin səsini eşidib içəri keçdi. Orta yaşlı sarışın bığlı dolu bir şəxs idi Osman deyilən. Masa arxasında oturmuşdu. Durub yaxınlaşdı. Hoş gəlmisiniz, söyləyib cəhd də yeri döşənmiş xalçaya işarə elədi. Mümkünsə ayaqqablarınızı çıxarın. İçəri çox istəyirdi, kondisioner işləyirdi. Qurtqanızı da çıxarın, söylədi Osman deyilən şəxs. Və Günelin tərəddüd elədiyini görüb, özü onun kürkünü çıxartdı və qəfil hərəkətlə qapını içəridən bağlayıb, qızı özünə sıxdı. Bir anlıq duruxub qalan Günel dəhşət içində onun əllərindən qopub, siz neynirsiniz, deyə bağırdı. Osman deyilən şəxs təmkinini pozmadı. Necə neynirsiniz? Bəyən buna görə gəlməmsən? Günel həyəcanla dili topuq vura-vura bir təhər söylədi. Siz nə danışırsınız? Mən siz deyən qızlardan deyiləm. Ardınca nisbətən qətiyyətlə, qapını açın, mən gedirəm, dedi. Osman deyilən şəxs qəhqəhə çəkdi. Burada sənin səsini heç kim eşidib gələn deyil. Özünü yorma. Burada ancaq ikimizik. Yenidən qızın üstünə şığıdı. Qız ağlayır, yalvarırdı. O isə hey təkrarlayırdı ki, elə şey yoxdur. Soyulmalısan, vəssalam. Deyirdi, 50 manata görə gəlməmsən, bura. Olaq verim də 50 manatını. Hələ lap məni razı salsan, 60 da verirəm. Güney titrə-titrəyə diz söküb, onun ayaqlarından tutdu. Yalvardı ki, lazım deyil. Mənə heç nə. Buraxın, çıxın, gedim. Özündə 2 manat var, istəsəniz onu da sizə verirəm. Düzü buradan qurtulacağına əslə inamı qalmamışdı, ancaq möcüzə gələndə gəlir. Qəfildən qapı döyüldü. Osman deyilən şəxs deyinə-deyinə qapını açıb, kiminləsə danışmağa başladı. Yarı açıq qapının azacıq məsaməsini görəndə, Günel var gücü ilə özünü qapıya çırpıb, onu taybatay açdı, arxaya baxmadan qaçdı. Köksüz, ayaqqabısız olmasının fərqində deyildi. Arxadan gələn səslər isə get-gedə uzaqlaşmaqda idi. Ay qız dayan, səninlə deyiləm, it qızı it, hara qaçırsan? Xeyli qaçmışdı ki, qarşısında polis fiyatını gördü. Sonuncu haşiyə. İnsan texnologiyalarının inkişafında kristallarda mikroelektron sxemlərin yaradılması, mikrobiologiyanın maye kristal və holografiyanın nailiyyətlərinin istifadəsi böyük perspektivlər vəd edir. Canlı orqanların genetik kodlarının missiyasının deşifrəsindən və hüceyrə sintezinin mənimsənilməsindən sonra xüsusən böyük sıçrayışlar əldə ediləcək. Bütün bunlar təqribən 21-ci əsrin sonlarına təsadüf edəcək. Paralel olaraq mədəni biotron inqilab da başlayacaq. Ən nəhayət, 25-ci əsrdə texnologiyaların proqnozlaşdırılan son metamorfozu baş verəcək. Güneş sistemi mənimsəniləcək və polisivilizasiya erası başlayacaq. Polisivilizasiya erasında daimi düşünən avtomat İnsanın mental dünyası daha böyük əhəmiyyət kəsb edərək get-gedə çəkisini fiziki dünyası ilə birgə maksimuma qədər artıracaq. Nəticədə astral dünyaya yer qalmayacaq. 5-ci hissə. Əslində bu otaq vahiməli görünüşdə olmalıydı. Cinayət başında yaxalananlar, yaxud şübhəli bilinənlər müvəqqəti olaraq burada saxlanılırdı axı.
Ancaq divarın açıq mavi boyası tavanın və qızdırıcıların ağappaq qar beyazlığı ilə döşəmə mətlaqlarının tünd göy rəngi ilə ahəng təşkil edir, sakitləşdirici, hətta ümidləndirici bir ab-hava yaradırdı. Hətta ağır dəmir qapı ilə pəncərdəki dəmir barmaqlıqların parıltılı qəhvə rəngi də nəsə bir nikbinlik gətirirdi. Sara, saat neçədir? Deyib Rüfətə səsləndi. 12-25 dəqiqə al. Cavabını eşitəcək, dərhal demək ki, yeni il burada keçirəcəyik, sualını verdi. Rüfət bir də Tofiqi yığdı. Tezliklə buradan bıraxılacaqlarını bir də təsdiqini aldı. Sara bu dəfə susadığını bildirdi. Dedi, kaş indi mətbəximi bura çəkib gətirən olaydı. Qəşəng bir çay dəmləyərdin içərdik. Onun kaş indi mətbəximdə olaydım deyil, kaş indi mətbəximi bura çəkib gətirən olayı söyləməsi Rüfətin dərhal diqqətini çəkdi. Bayaqdan ürəyindən keçirdi ki, kaş servantda saxladığı 7 illik kanyakı burada olaydı. Beşlikdə yeni ili qeyd edərdilər. Əyyub durub qapını ehtiyatlı taqqıldatdı, qapını aralayıb, nə lazımdır, sualları verən polisə söylədi. Qardaş, biz oğru quldur deyilik. Ziyalı insanlarıq. Çox xahiş edirəm, bir stəkan çay təşkil edin də. Polis, nə çay ə, yox bir kofi, deyib qapını çırpıb bağladı. Bu dəfə Rüfət durub qapını bərk-bərk döyməyə başladı. Polisin qapının arasından görünən siması bayaqçından da qəzəbli və sərt idi. Vətəndaş, niyə qapını sındırırsınız? Bu nə öz başnalıqdır, ictimai əsas pozduğunuz bəs deyil, hələ bir çay da istəyirsiniz? Bu dəqiqə sizi, Rüfət onun sözünü kəsdi. Birincisi, biz heç bir əsas pozmamışıq. Bu yeni gecəsində heç nədən keyfimizə soğan doğrayıb bizi bura salmışsınız. İkincisi, lap tutalım ki, pozmuşuq. Yezid deyirsən ki, Allahın çayını adama qıymayasan, müsəlmançılıq deyil. Rüstəmov, nə olub orada? Sualı ilə başını qapıdan çəkib dik duran polis işçisinin bayaqçı kobuz səsindən əsər əlamət qalmadı. Cənab mayor, tutulanlar çay istəyirlər. Qapının o üzündən mülayim bir səs gəldi. İstəyirlər ver də, heç kəs bu bayram axşamında keyfindən bura düşməz. Çay da ver, üstəlik konfet də. Dərhal onlara içi su ilə dolu elektrik çaydanı, quru çay, 5 fincan və bir qənddan karamel ötürüldü. Sara durub üzündə xoş ifadə ilə çaydanı cərəyan xəttinə qoşdu. Çaydan qaynayan kimi çaynıqa dəm atıb dəmlədi, nisbətən açıq rəngli fincanlarda, özü ilə günələ tündlərdə isə kişilərə çay süzüb hərəyə bir fincan uzatdı. Çayın gözəl ətri otağı bürümüşdü. Rüfətlə Əyyub ona dərhal çox sağ olun dedilər. Günel isti fincanı hər iki əli ilə tutub gülümsədi. Qulam isə çayını öncə qoxladı. Of, nə ətirlidir, söyləyib qurtumladı. Bəh, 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 inanın ömrümdə belə dadlı çay içməmişdim, söylədi. Rüfətin mobil telefonunda saat 12-nin gəlişini baxışları ilə müşahid edib təbrikləşdilər. Qədəm qoyan ilin hər birinə xoşbəxti gətirəcəyinə bir ağızdan əminlik bildirdilər. Qulam çayını hamıdan gec içib qurtararaq içini çəkdi. Bilmirəm, məni ciddi alacaqsınızmı? Son illər həyatımda böyük bir boşluq, havasızlıq, çəkisizlik yaşayıram. İnsanların içində bir yad, ögey sanıram özümü. Bu hisslər mənim normal yaşamağıma çox mane olur. Hamıdan qaçır, get-gedə qəribələşirəm. Hətta bu qəribəlik bayaq az qalmışdı məni həyatdan taparsın. Bir müddət öncəyə deyək nəsə bir daş kimi şey dönmüşdü. Elə bir çəkdiyim dərdlər gəlib boğazımda, lap hulqumumda dayanmışdı. İnanın, nəfəs almağa çətinlik çəkirdim. Ancaq indi, otaq yoldaşlarının dördünün də onu diqqətlə dinlədiyini görüb, ürəkləndi. Sözünə davam elədi. Ancaq indi bu daşı hiss etmirəm. Tam rahat nəfəs alıram. Sizin müsbət auranızı, mənə ötürdüyünüz müsbət energetikanı, sizin xoş, təmiz, saf qəlbinizi hiss edirəm. Mən dəyişilirəm. Büsbütün dəyişilirəm. İçimdəki qaranlıq hücrəyə sanki işıq ələnir. Sizin sayənizdə. Düzü özüm də bilmirəm sizlərə necə minnətdarlığımı bildirim. Əyyub sifətində təəccüblü ifadə yerindən durdu. Allaha and olsun, bayaqdan mən də istəyirdim. Nəsə buna bənzər sözlər deyim. Sizlərin arasında özümü o qədər qayğısız rahat hiss eləyirəm ki, lap dəftərlərimdən birində yazdığım bir ifadə yadıma düşdü. Eyni fəsilli insanlar, dərd daşıdıları. Sara özü qarışıq hamıya ikinci dəfə çay süzdü. Karamel payladı. Bu an elə istəyirdi. Onlara gözəl bir süfrə açsın, müxtəlif salatlar, xörəklər hazırlasın.
Məmnunluqlarının şahidi olsun. Ürəyinin dərinliyində nəsə bir əminlik yaranmışdı ki, bu insanlarla münasibəti müvəqqəti olmayacaq. Yaxınlaşacaqlar, dostlaşacaqlar, bir-birlərinə bəyan olunacaqlar. Lap elə bu dərdli qızla 100% doğmalaşacaq, onsuz da təkdir. Qulam yerindən durub azacıq var gələdi, sonra otağın ortasında dayanıb gülümsədi. Doğrudan da işə baxı, Talib 5 dərdli insanı necə gətirib bir yerə yığdı. Əyyub onun sözünə qüvvət verdi. Lap o bir lətifə də və olduğu kimi deyir, bir gün Əzra gəlib bir kişini öz dərgahına aparmaq istəyir. Kişi yalvar yaxarla ondan bir həftəlik rüsxət alır. Bir həftənin tamamında da şələşürəsini yığıb yaşadığı ölkədən qaçır ki, Əzra gəlib onu tapa bilməsin. Bunu yəqin eşitmişsiniz də? Rüfət, hə, eşitmişəm. Gəmi məsələsi, söyləndə Sara, danışın, danışın deyib lətifənin axırını dinləməyə səbirsizləndi. Kişi başqa ölkədə yaşamağa başlar. Bir müddət keçəndən sonra dəniz səyahətinə çıxan olur. Gəmi şiddətli qasırğaya düşəndə Əzra kişinin qarşısında peyda olaraq söylər. İndi ki, əlimdən qurtula bilməyəcəksən. Kişi yalvar yaxar edək onun fikrindən döndürməyə çalışır. Tək mənə görə indi bu qədər adamı qıracaqsan, Əzra da qəhqəhə çəkir. Tək sənə görə niyə? Heç bilirsən, mən sizin hamınızı bu gəmiyə yığmaq üçün neçəyi gözləmişəm? Sara gülmədi. Əvəzində, ay da yazıqlar, deyib içini çəkdi. Qulam yerində əyləşib üzündə təbəssüm, Əzrail onları öldürmək üçün gəmiyə yığdı. Polis isə bizi yaşalmaq üçün şöbəyə söylədi. Bu dəfə hamısı gülüşdü. Rüfət isə yarı zarafat, yarı kərçək söylədi ki, gəlin buradan çıxandan sonra əlaqələrimizi kəsməyək. Mütəmadi görüşək, hətta lap bir partiyada yaradaq, adını qoyaq Dərdlilər Partiyası. Onsuz da bu ölkədə ağlı kəsən bir partiya yaradır. Ətrafdakı dərdli dünyadan küskün insanlar da sorab tutub yanımıza gəlsinlər. Necə ki, birlikdə bizə yaxşıdır, eləcə də hamı yaxşı olsun. Uzun-uzadı söhbətləşdilər, artıq bir-birlərini məhrəm saydıqları üçün hər biri öz əhvalatını, buraya düşmə səbəbini daha ətraflı danışırdı. Verilən suallara həvəslə cavab verirdilər. Danışdıqca yüngülləşir, sanki çiyinlərindən ağır yük götürülürdü. Günelin də üzünə xoş bir ifadə qonmuşdu. İri gözləri ilə ətrafındakı insanlara baxır, indiyə dək gözlədiyi ancaq tanıdıqlarından görmədiyi doğmalığı, mehribanlığı bu tanımadığı adamlardan görürdü. Onlar Azər dayısı, dayısı arvadı, starosta, ən yaxın rəfqəsi Nazlı, Ramil, Bəsti arvad, Osman, hamısı birləşərək onu ümitsizlik uçurumuna yuvarlatmışdılar. Bunlar isə çəkib çıxarırdılar onu həmin uçurumdan. Yenidən Rüfətin birləşmək təklifinə qayıtdılar. Niyə də olmasın? Hər gün olmasa da 2-3 gündən bir yığışa bilərdilər axı bir yerə. Hara, Rüfət yenə zarafatla dedi ki, gəlin bizi birləşdirən bu otağa polis idarəsindən icarəyə götürək. Gülüşdülər. Əyyub dedi ki, hansısa kafedə otura bilərik. Qulam söylədi, klub da ola bilər. Sara da dedi, dağa daşa niyə düşürsünüz? Mənim evim hamısından yaxşıdır. Hamısının üzündə təbəssüm, gözlərində parıltı var idi. Dünya dəyişməkdə, yeniləşməkdə idi. Saranın bədəninə bir yüngüllük, sifətinə təravət gəlirdi. Gözünün altındakı və altındakı xırda qırışlar qeyb olurdu. Əyyub günlərlə eyni mənzildə idi. Böyür başlarında onların uşaqları ailəvi televizora baxırdılar. Qulam gətirdiyi əmək haqqını şəxslə həyat yoldaşına üstünə atıb qızını qucağına götürmüşdü. Saçlarını sığallayırdı. Rüfət banalaqlarının qaynatasının ona təzim eləmələrindən, qulluğunda durmalarından xoşqal olurdu. Günəlin isə daha heç kəsə borcu qalmamışdı. Gəlinlik paltarında Azərlə yanaşı oturmuşdu. Atası da üzündə təbəssüm onlara xeyir dua verirdi. Növbədəkilər. Amma mən 100% əminəm ki, Şahverdiyevdən sonra hər şey düzələcək. Əslində, heç Məhşovdan da çəkinib eləmirəm. Əlindən nə gəlirsə, qoy 5 qaba çəksin. Maaşları biraz da qaldırsaydılar, lap əli olardı. Fikrim ciddidir, mütləq maşın almalıyam, bağ almalıyam. Amma bu hədiyələr yaman yerinə düşdü. Öz aramızda uşaqlar sevinəcəklər. Sən öz canım, bu vertolyot təxminən neçə metr qalxacaq? Haqq balığı götürmədim, təzə balıqdır da. Aparardın evə, anan qızardardı. Bir il deyə evdən çıxmışıq, görən bu il necə keçəcək? Kaş düşərli olsun, içi biz qarışıq hamı üçün. Kaş ki, Qarabağ məsələsi də bu il həll olunaydı. Burada bu yararsı torpağın sotunu gör neçə minə qaldırıblar. Üstündə qırğındır, ancaq o boyda
bərəkətli torpaqlarımız başlı başına qalıb. Arada yayda zatda mütləq vaxt eləyib rayona getməliyəm. Kişi də arvadı xəstədirlər. Birindən radikulitdir, o birində təzik. Mən sizə mesajlaşdım. Valla sənə məhətlər qalmışam. Bu qədər sözü hardan tapıb yazırsan? Belə pis çıxmasın, indən zəhmini ona göstər. Hərdən nəyə səsəbləş, nəyəsə ona qadağan elə. Məsələn, şalvar qoyma geyinsin. Yəqin geyinir də, hə? İndi bütün qız qadın şalvar geyinir, tək mənimkindən savay. Sən də qoyma, telefonla çox danışmağa da qoyma. Qoy bilsin ki, qabağındakı matışka deyil, əsr kişidir. Haraldır ki, nişanlın gir? Hə, yadıma düşdü o gün demişdin. Külək kəsib deyəsən, sabah 4 dərəcə deyirlər. Amma qar yaxsaydı əl olardı. Torpaq nəfəs alardı. Hələ bir gör nə deyirəm, saxladığımız adamlara heç fikir verdin, beşinin də üzündə nur var idi. Məncə onların heç biri ilişdirləsi adam deyil. Yəqin ərəsinin bir təhərləyib fırlayıb bizim rastımıza çıxardı. Ona qar altıdır elə. Ay yoldaş, ay qardaş, bir ora baxsana. Hə, nə dediniz? Ora bax, görürsən onu. Nəyi? O adamı deyirəm də. Hə, gördüm. Elə bil bizi görüb addımlarını yeyinlətdi. Şübhəli adam oxşayır. Ona bax, deyəsən qaçmaq istəyir. Yox, mütləq yaxalamalıyım. Demək belə, maşını saxlayıb 5 metrəyə qədər yaxınlaşırıq. Silahını hazır vəziyyətə gətir. Epilog. Min illər sonra bizim qitəmiz başdan başa buzlarla örtüləcək. İndiki bu gözəllik, yaşıllıq, bu hərarət olmayacaq. Yalnız uçsuz bucaqsız bəyazlıq və soyuqluq olacaq. Son.